Və həftənin ilk günündə həm ötən həftə yaşananları müzakirə edəcəyik, həm sizin başınıza gələnlərdən danışacağıq. Ümumiyyətlə, çoxlu xəbərimiz var. Ən dünyada olanlar, ölkədə yaşananlar bunların hamısını bildirəcəyik. Bugün yanvarın 7-ci günü 2019 deyəcəyik. 8-ə hələ dilimiz öyrəşib 8-ə, amma 2019-cu il. Sabahınız xeyir bir daha. Bu tarixdə nələr yaşanıb, xəbəriniz olacaq o müddət ərzində siz də bugün nəyi müzakirə edək, fikirlərinizi yazıb göndərə bilərsiniz Günədoğrunun Facebook və Instagram səhifələri, qaynar xətimiz 0-5-201-93-93-ə. Yanvar. Elə tarixlər var ki, o gün dünyaya gələn, dünyadan köçənlərin sayı çox olur. Elə günlər də var ki, bir çox maraqlı hadisələrə şahidlik edib. 7 yanvar tarixi də bu baxımdan zəngin hesab edilə bilər. Bugünün tarixinə yazılan hadisələr sırasında elə yazı makinasının patentinin alınması məlumatı da yer alıb. Yazısı çox olanların işini birə beş asanlaşdıran bu əlamətdar hadisə 1714-cü ilin bugününə yazılıb. Yazmağı yox, danışmağı sevənlər üçün də bugün əlamətdardır. Bugün dünyada ilk qitələr arası telefon danışığı gerçəkləşib. 1927-ci ildə yaşanan bu hadisədə danışıqlar London və New York şəhərləri arasında aparılıb. İndiki dövr üçün o qədər də qeyri-adi görünməyən bu hadisə əslində o dövrün böyük inqilabı idi. İcadları ilə inqilab edənlər silsiləsindən Nikola Tesla'nın anın günü də bu tarixə təsadüf edir. 7 yanvar 1943-cü ildə dünyadan köçüb ixtiraçı alim. Tesla ixtiralarına görə təxminən 300 patent alıb. Onun patentlərinin bəziləri nəzərə alınmayıb və müxtəlif mənbələr patent arxivlərində gizli yatan bəzi patentləri aşkar ediblər. İzah üçün qeyd etmək olar ki, Tesla'nın 26 ölkədə buraxılmış ən az 278 patenti var. 1960-cı ildə çəki və ölçülər üzrə baş konfrans beynəlxalq sistemlərində onun şərəfinə maqnit induksiyasının vahidini Tesla adlandırıblar. Tesla'nın irsi kitablar, filmlər, radio, televiziya, musiqi, canlı teatr, komikslər və video oyunlarda yaşayır. Film tarixindən danışmış ikən, ən yadda qalan ekran əsəri olan Tarzan filminin nümayişi də 1929-cu ilin bugününə təsadüf edib. Ölümsüz filmlər kimi ölümsüz aktyorlar da var. Məsələn, Nicolas Cage. Adını eşitməmiş olmazsınız. Eşitməsəz belə, əminəm ki, ən az bir filmini izləmişsiniz. 7 yanvar 1964-cü ildə dünyaya gələn aktyor, canlandırdığı obrazlara görə Oscar və Qızıl Qlobus kimi nüfuzlu mükafatlara da yiyələnib. Bizim tarixin yaddaşlarında qalanlardan da danışaq. Bugün dövlət xadimi, Qarabağın general-qubernatoru, Azərbaycan Xalq Cümhuriyyətinin hərb naziri Xosrov bəy Sultanovun anım günüdür. 1943-cü ilin bugünü dünyadan köçüb. Amma sovetlərin hakimiyyətə gəlməsi ilə onun da mühacirət dövrü başlayır. Sovetlər dönəmində Azərbaycan elminə töhfə verən geoloq alim Mirəli Qaşqay da bu tarixdə doğulub. 1907-ci ildə o Daşkəsən Filiz rayonunun faydalı qazıntılarının və zəli alunit yatağının tədqiqatçısıdır. Onun 600-dən çox elmi əsəri və 35 monoqrafiyası çap olunub. Qolu gücünə adını tarixə çap etdirən Rəsul Çunayev var bir də. Avar əsilli Azərbaycanlı Yunan Roma güləşçisi də bugün doğum gününü qeyd edəcək. Rəsul Çunayev 2015-ci ildə Amerika Birləşmiş Ştatlarının Las Vegas şəhərində keçirilən dünya çempionatının qızıl medalçısıdır. Çunayev Avropa çempionatının bir qat qızıl və bir qat gümüş, 2015-ci il Avropa oyunlarının qızıl medalçısıdır. Daha bir dünya şöhrətli idmançı Lewis Hamilton da 7 yanvar 1985-ci il tarixində doğulub. Britaniyalı idmançı Formula 1 pilotu 4 qat dünya çempionu olmaqla yanaşı, həm də dünyanın ən yaxşı pilotlarından biri sayılır.